Gəlin sizə Bakıda hələ ki qarşıma çıxan ən ucuz iftar setini göstərim. Bura şaurmacı Murad ustadır. Məkanda 4 nəfərin iftar açması üçün belə bir sərfəli set təklif olunur. Deməli, sulu yeməklərdən istəyə görə 4 qab mərci və ya toyuq supu, çörəkdə və ya lavaşda 4 dənə şaurma, 2 lahmacun, 1 ədəd 8 dilimlik pizza, 2 dənə paytaxt salatı, 2 pors fri kartof, 4 ayran, su və xurma. Bu doyumlu, hətta deyərdim ekstra doyumlu setin qiyməti 30 manatdır. Adam başına 7 manat 50 qəpik pul düşür. Yeməklərin keyfiyyəti normaldır. Şaurmaları isə əladır. Şəxsən mən çox bəyənirəm. Şaurma üzrə ali təhsilli mütəxəssis Rəşad Şəkərli deyir ki, bu nömrə 1-in şaurması ilə rahat rəqabətə girə bilər. İnsafən, vicdanən çox ləzzətli hazırlanır. Bura üçüncü dəfədir gəlirəm və hər dəfə şaurmalarından doymuram. Burada hər qiymətə dönər və şaurma setləri var. Daimi müştəriləri olan məkandır. Kadrlar özü hər şeyi deyir. Bura Qarayevlə Neftçilərin arasında Məmmədəli Şərifli küçəsində Ağciyər İnstitutu ilə üzbəyüzdə yerləşir.